Ramazan ayı boyunca gündelik dualar, imsak ve iftar vaxtları hakkında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı ve videonu beğenmeyi sizden xahiş edirik. 21 Mart Ramazan ayının 11-ci günüdür. Qafqaz Müslümanları İdarəsinin açıqladığı Ramazan təqviminə əsasən, Bakıda imsak vaxtı saat 05.16'da, iftar isə 19.08'dədir. Ramazan ayının 11-ci gününün duası. İlahi, bugün ihsan etməyi mənə sevdir. Bugün fisk və asillikdən məni ikrah etdir. Bugün öz qəzəbini və cəhənnəm ateşini məndən uzaqlaşdır. Yardımına ant verirəm, ey fəryad edənlərin dadına çatan. Allah orucunuzu qəbul etsin.